laləyə bax. Sanki məni səhər axşam yalnız həsrət çəkmək üçün doğmuş anam. Həsrət uzun, zaman iti, ömür qısa. Ürək buna necə dözə, necə susa? Dözmədi də. Keşməkeşli ömür yolu, sürgün həyatı, çəkdiyi həsrət onun yazıb yaratmaq eşqini söndürmədi. Xalqının azadlığı, səadəti üçün qələmini silaha çevirdi. Söz ustadı Arazın həm o tayını, həm bu tayını eyni məhəbbətlə vəsf etdi. Məhəbbətdən, təbiətdən, sadə insanlardan cild-cild kitablar yazdı. Yaradıcılığının qayəsi isə cənub həsrəti idi. Onun bədi yaradıcılığı ədəbiyyat hadisəsi isə ictimai-siyasi fəaliyyəti milli tarixi hadisədir. Əli Tudə istiqlal duyğularını yaşadan, millətin bütövlüyünü, birliyini arzu edən, vətən uğrunda savaşan, bir əlində qələm, bir əlində silah döyüşən bir şəxsiyyətdir. Bu mənada Əli Tudənin istiqlal şairi adı daşımağa tam haqqı var. Hər misrasında məğrurluq, qətiyyət, tükənməz yurt məhəbbəti olan Əli Tudənin yubiley tədbirinə poeziyasını miras qoyduğu ziyalılar, elm xadimləri, sədaqətli dostları, gənclər və ailə üzvləri toplaşdılar. Pedaqoji Universitetdə şairin bir ömrə sığmayan yaradıcılığına nəzər salındı. Görüşündə əsas iştirakçıları məhz tələbələrdir. Azərbaycanın gələcəkləri, Azərbaycanın keçmişi ilə üz-üzə gəlir. Yaxşı bir haldır ki, təhsil ocaqlarında bizim gələcəyimizi yaradan, gələcəyimizi hazırlayan və gələcəyimizi təşkil edən gənclərimiz də bax bu keçmişləri də üz-üzə gəlirlər. Əli Tudə poeziyası mövzu və məzmununa görə bu gün də aktuallığını qoruyub saxlayır. Onun yaradıcılığı gənc nəsil üçün örnəkdir. Əli Tudənin mən xatirələrini jurnalda çapa hazırladım. Ondan sonra bizim dostluğumuz başladı. Bax, əlimdəki bu kitab Araz üstə palıd. Öz əli ilə mənə hədiyə eləyib, söz də yazıb. Əli Tudə haqqında danışanda iki söz yazıma düşür. Bir azadlıq, bir də həsrət. Yubiley tədbirində gənclərin ifasında şairin poeziyasından nümunələr də səsləndirildi. Müxtəlif rəqs nömrələri təqdim olundu. Əli Tudənin əsərləri əsasında səhnəciklər nümayiş etdirildi. Əli Tudə yaradıcılığı bu gün də şam kimi yanaraq gənc nəslin yoluna işıq salır. Ah, şam yanır həyatda əbədi sönmək üçün. Mən yanıram əbədi həyata dönmək üçün. Elə də oldu. Qələmindən çıxan hər misra ilə əbədi yaşarlıq qazandı Əli Tudə. Fəridə İsmayılova, Kəmran İsayev, Lalə Məmmədova, Mədəniyyət Xəbərləri.